Azərbaycan böyük Moğol imperatorluğunun tərkibinə qatıldı. Bu sualda öz növbəsində maraqlı və nəzəri sualdım. İraq Səlciq sultanlığının süqutunun nəticəsində özünü doğrultmayan variantdır. Mongolların birinci yürüşü nəticəsində Birəc cəbə şubutaya yürüş elədi. Birinci yürüş kəşfiyyat xarakteridir daşıyır. Sonra qayıdıb getdilər mərkəzə, Siyəngiz xana məlumatlar apardılar. Yəni Azərbaycan da qalmıxdılar. Ona görə B variantı da özünü doğrultmur. C. Mongoluların ikinci yürüşü nəticəsində. Bəli, biz bu yürüşü keçəndə bildirdik ki, Mongollar ikinci yürüşdə Azərbaycan da möhkəmlənmək və burada yaşamaq, məskunlaşmaq üçün gəlmişdilər. Ona görə də testimizin cavabı məhz elə C variantıdır. Yerdə qalan variantlar D 5-ci Mongol ulusu olan Hülaqi dövlətinin yaranması nəticəsində yanlış variantdır. Qızıl Ordu dövlətinin yaranması nəticəsində yanlış variantdır. Azərbaycan 1239-56-cı illərdə Mongol dövlətinin tərkibində olmuşdur. Orqun avisa canişi olmuşdur. Beləliklə testimizin cavabı C variantıdır.